Kur'an-ı Kerim'de böyle bir ayet var ki la tahsabennellezine kutilu fi sabilillah emvaten. Allah yolunda öldürülenleri ölü sanmayın. Bel ehyaun inde rabbihim yurzagun. Onlar diridirlər və Allahlarının yanında ruzilərdən bəhrələnirlər. Sual budur ki, məyər bütün ölən mömin insanlar diri deyil? Məyər ölən bütün mömin insanlar Allahın ruzularından bəhrələnmir? Hansı adam öləndə yox olur ki, deyir şəhidlər diridirlər? Hamı öləndə diridir, kafir də diridir, mömin də diridir. Niyə deyir şəhidlər diridirlər? Onun neçə cavabı var? Biri də ən mühüm cavablardan biri budur. İnsan yaşadı 70 il, 80 il. Ömrü sona çatdı, 70 illik əməl dəftəri ilə getdi Allahın dərgahına. Belə deyək də, məsələn, hər birimiz bu dünyadan bir qabdan ayrılırıq. Məsələn, birimizin qabı bu boydadır, birimizdə 1 litrdir, birimizdə 2 litrdir, birimizdə 10 litrdir, birimizdə 1 tondur məsələn. Hə? Hamımız ayrılırıq. Ondan sonra o qabın tutumuna uyğun hər gün, hər an feyz alırıq ahirətdə, cənnətdə Allahdan. Amma o qabın tutumuna uyğun. Hər gün o qabı doldururlar, biz içirik məsələn, mərifət çeşməsindən. Amma qabı böyüdə bilmirik. Qab nə boydadırsa, dünyadan köçəndən sonra qabın həcmini böyütmək imkanımız yoxdur. Şəhid nə edir? Şəhid dünyadan köçdükdən sonra qiyamətə qədər, qiyamət gününə qədər, şəhid elə bil ki, dünyada yaşayıb bu dünya həyatından maksimum yararlanan insan nə qədər feyiz aparar? Elə bir yaşayır. Özü də itayət halında yaşayır. Ahirətdədir, amma dünyada yaşayan halda hər gün bu mənəviyyatdan faydalanıb, bəhrələnib Allaha nə qədər yaxınlaşardısa, ömür gün kimi onun üçün hesablanır. Ona görə şəhidlərin ömrünün birinin olacaq, milyon il birinin olacaq, neçə yüz, qiyamət nə vaxt qopacaq, bilmirik ki. Qiyamət qopana qədər şəhid sanki insanlar içində yaşayır və ibadət eləyir. Yaşayıb gün ərzində ancaq Allaha itayət halında olsaydı, nə qədər faydalanardısa şəhid dünyadan köçəndən sonra da əməl dəftəri bağlanmır. Bu bir, ikincisi deyir, şəhid dünya həyatına təsir göstərir. O ki, bəzilər deyir, ailəmdən nicaranam, şəhid olsam yoldaşıma kim baxacaq? Quran deyir ki, sənin öldüydən sonra, yəni ölmək demək olmaz da, şəhid olduqdan sonra ailəvin halına təsirin diriliyindən daha çoxdur, sənin imkanların daha çoxdur. Sən orada ailəvi idarə eləyə bilirsən. Mənəvi aləmdə olurlar, dünyaya müdaxilə etmək imkanların genişlənir. Sən dünyanı tam tərk eləmirsən. Sən həm buradasan, həm orada. Bu ancaq şəhidlərə aid. Şəhid birbaşa buradakı proseslərə canlı dir adam kimi təsir göstərir. Gedib ruzi qazanıb ailəsinə gətirməyəcəkdi, onu oradan daha yaxşı idarə edir. Hansı yoldan Allaha bəllidir. Ailəsinə, qalanlara, dostlara, dünyada olan hadisələrə belə təsir göstərir.